Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının qanunsuz maliyyələşdirilməsi haqqında adlanan iş üzrə proses davam edir. Xatırladaq ki, məhkəmə qarşısında 3 fəal, partiya rəyasət heyətinin üzvü Aqil Məhərrəmli, Nərmanov rayon şöbəsinin rəhbəri Babək Həsənov, Gənclər Komitəsinin fəalı Ruslan Nəsirli, həmçinin sahibkar Salih Rüstəmov və onun qardaşı oğlu Vidadi Rüstəmli dayanıb. 2018-ci il mayın 26-sında Baş Prokurorluq onların Azərbaycan Xalq Cəbhəsi Partiyasının qanunsuz maliyyələşdirilməsi ittihamı ilə həbs olunduğunu bildirib. Həbs olunanlar qanunsuz sahibkarlıq, cinayətkar yolla əldə edilmiş pulların yuyulması və s. ittiham olunublar. Azərbaycan Xalq Cəbhəsi Partiyası qanunsuz maliyyələşmə ittihamını rədd edib. Həbs olunanlar hüquq müdafiəçiləri tərəfindən siyasi məhbuslar kimi tanınıblar. Yanvarın 24-də Eldar İsmayılovun sədrliyi ilə prosesdə müttəhim Salih Rüstəmovun ifadəsi dindirilib. O danışıb ki, 1992-93-cü illərdə Gədəbəy rayonunda icra başçısı və Xalq Cəbhəsinin üzvü olub. 1998-ci ildən Salih Rüstəmov Rusiyada yaşayır. Rusiya Federasiyası vətəndaşlığı alıb, kiçik bizneslə məşğul olub. Azərbaycana qohumlarının yanına gəlib, növbəti səfər zamanı saxlanılıb. Mayın 8-də həyat yoldaşım və qardaşımla avtomobillə gedirdik. Şəmkir və Gəncə arasındakı qay postunda bizi saxladılar. 10-15 nəfər mənə hücum edərək Şəmkir polisinə apardı. Orada güya mənə 30 qram heroin tapılmasına aid protokolu imzalamağı təklif etdilər. Mən imtina etdikdə orada olan vəsait şəxslərdən biri dedi: İndi biz bura sənin həyat yoldaşını və qardaşını da gətirib, onları da həbs edəcək. Lazım gələrsə, bütün qohumlarını həbs edərik. Bundan sonra mən məcbur olub, narkotik maddəni küçədə tapdığıma dair protokolu imzalamalı oldum, deyə Salih Rüstəmov bildirib. Həmin gün onu Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə aparıblar. Orada mənə dedilər ki, sabah məhkəməyə çıxacam və artıq əskiyi danışmayım. Özün ilişmisən, heç olmasa qohumlarını ilişdirmə, deyə müstəntiqlərdən biri dedi və bacımın fotosunu göstərdi. Mənzilinin ünvanını dedi. Ona görə də məhkəmədə mənim barəmdə həbs qəti imkan tədbiri seçiləndə mən heç nə danışmadım. Məhkəmədən sonra mənə dedilər, indi danış görək partiyanı necə maliyyələşdirirdin. Mən cavab verdim ki, ancaq siyasi məhbusların, Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvlərinin ailələrinə maliyyə yardımı göndərmişəm. Onun sözlərinə görə, Azərbaycana şəxsi vəsaitini göndərib, sonradansa digər azərbaycanlılardan toplanmış ianəni göndərib. Ümumilikdə, Salih Rüstəmov hər ay siyasi məhbus ailələrinə 400-500 dollar göndərib. Ən böyük pul göndərişi 1200 dollar olub. Ancaq işgəncə altında onu məcbur ediblər ki, hər ay Azərbaycan Xalq Cəbhəsi Partiyası lideri Əli Kərimliyə 25-30 min dollar göndərdiyini etiraf etsin. Vaxtdaşları yanıma 4-5 nəfər gəlib döyürdü, üzmə tüpürürdü. Ən pis sözlərlə təhqir edirdi. Burada mənim qohumlarım əyləşib. Ona görə də işgəncə formaları haqqında ətraflı danışmaq, onları sarsıtmaq istəmirəm. Ancaq elə ki qardaşım oğlu Vidadi Rüstəmini gətirib ona işgəncə verməyə başladılar, özümü saxlaya bilməyib dedim ki, hər şeyə imza ataram, ancaq oğlana əziyyət verməsinlər. Məndən tələb etdilər ki, güya Moskvada görüşdüyüm oliqarxların adlarını sadalayım. Heç zaman görmədiyim adamların adlarını çəkdilər. Abbas Abbasov, İskəndər Xəlilov və daha başqa iki adam, deyə Salih Rüstəmov bildirib. O qeyd edib ki, Moskvada ayaqqabı satışı ilə məşğul olub, böyük oğlunun müalicəsi üçün pul qazanıb. Azərbaycanda heç bir siyasi ambisiyası yoxdur və daimi yaşamaq üçün ölkəyə qayıtmaq istəmiyib. Bundan sonra hakim elan edib ki, növbəti iclas yanvarın 25-də olacaq. Britaniyada mənşəyi məlum olmayan sərvətə orderin ilk dəfə 2018-ci ildə Azərbaycan Beynəlxalq Bankının sabiq rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevaya qarşı istifadə olunması göstərdi ki, o 2010-cu ildə Böyük Britaniyaya investor vizası ilə gəlib. Bu barədə Britaniya kütləvi informasiya vasitələrinə istinadən deyirik. Yanvarın 23-də isə Avropa Komissiyası bəyan etdi ki, Avropa İttifaqının bəzi üzv dövlətlərinin imkanlı əcnəbilərə pasport və viza verilməsi üzrə proqramları cinayətkar qruplar Avropa İttifaqı zonasına daxil olmağa kömək edə və pulların yuyulması, korrupsiya və vergidən yayılma risklərini artıra bilər. Bildirilir ki, 2014-cü ildə Böyük Britaniya həmin şəxslər barəsində məlumatları yoxlamadan 1172 investor vizası verib. Screening rejiminə keçdikdən sonra bu göstərici 2015-ci ildə 192-yə qədər azalıb. Xatırladaq ki, ötən il noyabrın 6-sında Zamirə Hacıyevanın Londonda həbs edilməsi barədə xəbər yayılmışdı. O, Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunmuşdu. Sonradan məhkəmənin qərarı ilə müəyyən ödəniş müqabilində zaminə buraxılıb. Qeyd edək ki, bu sərəncama əsasən Hacıyeva var dövlətinin hansı mənbədən əldə etdiyini açıqlamalıdır.
Avropa Şurası Parlament Assambleyası internet idarəçiliyi və insan hüquqlarına dair qətnamə qəbul edib. Qətnamədə internetdə insan hüquqlarının qorunmasının təmin edilməsinin çox vacib olduğu bildirilir. Qətnamədə tövsiyə edilir ki, internet və onun idarə edilməsi məsələsi dövlət siyasətinin əsasında duran məsələlərdən olmalıdır. Üzv ölkələr sosial şəbəkənin neytrallığını qorumağa, informatika cinayətinə qarşı qlobal mübarizə siyasətinə malik olmağa, söz azadlığından sui-istifadə edilmə hallarının qarşısını almağa dəvət olunurlar. Daha əvvəl Avropa Şurası Parlament Assambleyası ictimai media xidmətlərinə dair qətnamə qəbul edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin İsveçrə Konfederasiyasına səfəri yanvarın 23-də başa çatıb. Dövlət başçısının yanvarın 23-də Davosda İsveçrə Konfederasiyasının Prezidenti Ueli Mauerlə görüşü olub. Prezident İlham Əliyev daha sonra Dünya İqtisadi Forumu çərçivəsində Rusiya Federasiyasının İqtisadi İnkişaf Naziri Maksim Areşkinlə də görüşüb. Rusiya özünün yeni AK-12 avtomatlarını ilk olaraq Ermənistana satıb. Bunu RIA Novosti müsahibəsində Kalaşnikov konserninin baş direktoru Vladimir Dmitriyev deyib. O, tərəflər arasında bununla bağlı razılaşmanın artıq imzalandığını bildirib. Onun sözlərinə görə, Ermənistana göndərilən silahın ilk partiyasına 50 ədəd AK-12 daxil olacaq. Ermənistanın Rusiyadan AK-12 alan ilk ölkə olduğunu deyə bilərəm. Razılaşma imzalanıb, hələlik biz 50 avtomatdan ibarət kiçik partiya hazırlayırıq. Onlar bunu işdə sınaqdan keçirib yoxlayacaqlar. Ümid edirəm ki, bundan sonra da silah alışına davam edəcəklər. Qeyd edək ki, Rusiya bundan öncə AK-12 və AK-15 avtomatlarını 2018-ci ilin yanvarında silahlanmaya qəbul edib. Yeni avtomatlar hərbi desant qüvvələri, dəniz piyadaları və quru qoşunları üçün nəzərdə tutulub. Prezident İlham Əliyevlə görüş və müzakirələr danışıqlar prosesinin rəsmi başlanğıcı, rəsmi mərhələsi demək deyil. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan Facebookda canlı yayım edərkən bildirib. O, Azərbaycan Prezidenti İlham Əliyevlə Davosdakı 1,5 saatlik görüşünü belə şərh edib. Davosda forum təşkilatçıları bizim ikimizin də orada olduğunu görüb, görüş təşkil olunmasına qarşı deyilsiz ki, deyə soruşdular. Biz də qarşı olmadığımızı dedik. Görüşümüz hər ikimizin razılığı əsasında baş tutdu. Biz əgər eyni yerdə oluruqsa, görüşməkdən çəkinmirik. Paşinyan görüşün mövzusunu belə açıqlayıb. Biz indiyədək olan hər üç görüşümüzdə danışıqlar prosesinin tarixini müzakirə etmişik. Əlbəttə, tənzimlənmə prosesinin şərtləri və imkanları haqda da danışırıq. Konkret detal haqda isə müzakirə aparmırıq. Sadəcə fikirlərimizi bölüşürük. Bu isə fikir mübadiləsi və danışıqlar prosesinin qarşılıqlı anlayış şəraitində aparılması imkanı deməkdir. Bugün Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin 2018-ci il üçün payız sessiyasının hesabatı və 2019-cu ilin yaz sessiyasının qanunvericiliyi planı müzakirə edilib. Komitə sədri Hadır Əcəbli bildirib ki, son payız sessiyasında komitədə 45 məsələ, o cümlədən 21 qanun layihəsi müzakirə olunub, plenar iclasa tövsiyə edilib. Eyni zamanda komitəyə 648 sənəd daxil olub, bunların 579-u ərizə və şikayətlər olub. Bizə edilən müraciətlərin çoxu isə ünvanlı sosial yardımla bağlıdır. Komitə sədri ünvanlanan müraciətlər arasında əlillik və səhiyyə ilə bağlı müraciətlərin də olduğunu bildirib.